25-indən 26-sına keçən gecə çox soyuq, qarlı, şaxtalı bir hava olub və soyuq, şaxta olan yerdə ayaqlar donur, əllər donur. Yemək, içmək yox, heç bir içinəcək şərait yox, amma ayaqların başı açıq. Yəni, həmin meşəyə üst tutublar və mənim az yaşlı dayım Ağayev Allah verdi, Səttaroğlu orada donaraq, faciə bir şəkildə şəhid olub. Bir otağa yığdılar. Kimin deyil, qızıl dişləri vardı. Yəni, məişət alətləri ilə onu çəkirdilər. Baxmırdılar ki, bu qocadır, bu cavandır. Şəhidlər gəlirdi və orada eşitmişdilər ki, mənim oğlum Ağayev Zahid Səttaroğlu da orada, yəni həmin müharibədə iştirak etmişdi. Bir neçə dəfə deyir, soruşdular ki, Ağayev Zahidin atası kimdir? Yəni, Ağayev Zahidin atası kimdir? Deyir, mən dillənmədim. Oğlumun artıq cəsədini gətirəndə özümü saxlaya bilmədim. Özümü deyir, atdım onun üzərinə, başladım ağlamağa. Bildilər ki, artıq mənim evladımdır. Həmin anlam deyir, mənə də böyük işgəncələr verdilər. Niyə sənin oğlun milli orduda döyüşüb? Yəni, onun üçün mənə də işgəncə verdilər. Bizim üçün bunu danışmaq çox çətindir. Biz hər bu hadisəni, hər il dönümündə bu faciəni demək olar ki, yenidən yaşayırıq. Əgər erməni kəndə girsəm, mən birinci sizi öldürəcəm, sonra özümü. Çünki mən imkan verə bilmərəm ki, siz ermənilərinə keçəsiniz. Meşədə çaydan keçəndə mənim biraz balaca qardaşımdan bir neçə yaş böyük olan qardaşım alıb kürəyinə ki, onu keçirsin, ikisi də birlikdə çaya yıxılıblar, yəni suya batıblar. Çaya keçəndən sonra ikisinin də ayaqları donmağa başlayıb, biraz getdikdən sonra böyük qardaşımla rastlaşıblar. Atamı meşədə əsir götürürlər, atam Ağayev Səttar Muxtaroğlunu. Ermənilər gəlir, atamı görürlər, qucağında uşağı baxırlar, atam deyir, artıq uşaq qucağımda donmuşdu, su istədi, çörək istədi, nə su verə bildim, nə çörək verə bildim, biraz deyir, qar verdim. O da deyir, gördüm, heç bir kömək olmadı, uşaq qucağımda dondu. Bir müddət sonra ermənilər gəldi, silahlı ermənilər. Deyir, dedim ki, mənim övladım donubdur, mənə kömək eləyin, neyliyin. Deyir, ağlım özümüzə getdi ki, yəni biz mərhəmətli xalqıq da, biz gördüyümüz hər bir əziyyət çəkəni kömək eləyin həmişə. Deyir, uşağı aldılar, qucağından tulladılar meşəyə. Məni döyə-döyə əsir götürdülər. Qardaşım Ağayev Zahid Səttaroğlunu, nə Ağayev Allah verdi Muxtaroğlunu, nə də Səfiyev İlxan Nəsiboğlunun heç birini dəfn eləməmişik. Amma şəhid olduqlarını, yəni şəhid olduqları məlumatı bizə çatıbdır.